Bugün Quba rayonun Gənclər Mərkəzində Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının rəsimləri ilə rayon məktəblərinin görüşü olub. Tədbirdə filial rəsmiləri ilə birgə Quba İcra Hakimiyyətinin nümayəndələri, Quba Gənclər və İdman İdarəsinin rəisi, orta məktəb şagirdləri və onların müəllimləri iştirak edib. Görüşün məqsədi məktəbliləri universitetin təhsil imkanları və təhsil potensialı ilə tanış etmək oldu. İnformasiya xarakterli tədbir ilk olaraq Azərbaycan Dövlət Universitetinin Quba filialının tərbiyə işləri üzrə direktor müavini Aysiyə Şeydayevanın çıxışı ilə başladı. O, çıxışında bu universitetdə təhsil almanın üstünlükləri və universitetin məzunlarının yüksək uğurlarından danışdı. Direktor müavinin çıxışı ilə bərabər tədbir iştirakçılarına universitetin uğurları ilə bağlı video çaxla təqdim edildi. Bugünkü tədbir Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının təqdimatı və təbliğatının orta məktəb şagirdləri arasında keçirilməsinə həsr olunub. Belə ki, biz nəzərdə tutduq ki, filialı təqdim edək, gördüyümüz işlər, təhsilimizə göstərdiyimiz, təhsilimizə verdiyimiz töhfələr haqqında məlumatlandıraq və məzunların, şagird məzunların bizi seçməsinə az da olsa vəsilə ola bilək. Hazırda dövlətin təhsilimizə göstərdiyi diqqət və qayğı bugün Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında da xüsusilə ixtisaslı kadrların hazırlanmasını tələb edir. Bu sahədə biz həqiqətən çox şad olaraq ki, regiondan da gənclərimiz, şagirdlərimiz bizi seçsinlər. Daha sonra tədbiri öz çıxışı ilə universitetin direktoru Əli Allahverdiyev davam etdirdi. Universitet rəhbəri Azərbaycan Dövlət Pedagoji Universitetin Quba filialının orta məktəb şagirdlərinə təhsildə böyük imkanlar vəd etdiyini vurğuladı. Quba filialında 59-dan çox rayondan tələbə təhsil alır. Son 5 ildə universitetin təhsil imkanlarının daha da genişləndirildiyi və qəbul sayının daha da çoxaldığı qeyd olundu. Mən indi də deyirəm ki, məcbur eləmək istəmirəm də. Biz əlavə informasiya verdik, mənə belə gəlir ki, buna ehtiyac da var idi. İndi bu bununla qurtarmayacaq, kənd məktəblərinə də gedəcək, orada da məzunlarla görüşəcək. Universitetdə təhsil alan məzunlar artıq ölkəmizdən kənarda da iş və biznes qurublar. Professor, doktorant və bir sıra böyük vəzifələrdə çalışan xarici ölkələrdə çıxış edən məzunlar universitetin təhsil imkanlarının yüksək olduğuna bariz nümunədir. Artıq bu universitet bir çox şagirdlərin gələcək təhsilləri üçün seçdikləri təhsil ocağıdır. Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının açılması Quba əhalisi üçün, həmçinin biz şagirdlər üçün böyük əhəmiyyət daşıyır. Biz əlavə xərclər ödəmədən öz rayonumuzda təhsil ala bilərik. Mən bunu alqışlayıram və belə universitetlərin hər bir rayonda açılmasını istəyərdim. Azərbaycan Respublikasının Dövlət Pedagoji Universiteti Azərbaycanda çox yaxşı xüsusi təhsili olan institutlardan biridir. Bu institutun bir filialı da bizim rayonumuzdadır. Biz çox sevinirik ki, məhz bu filial bizim rayonumuzdadır. Bu universitetə bizim ölkə rayonumuzdan bir çox şagirdlər yüksək balla qəbul olub. Tədbirə çox sevinclə gəldim, çünki xoşum gəldi bu tədbirdən. Mən də inşallah gələcəkdə bu institutda oxumaq istəyirəm. Sonra bu institutun mən Riyaziyyat İnformatika fakültəsinə qəbul olmaq istəyirəm. Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında mən də hər bir şagird kimi iştirak edirəm və gələcəkdə planlarım var ki, Azərbaycan Dövlət Pedagoji Universitetində təhsil alım və gələcəyimi belə şəkildə davam etdirim. İmtahanlara daha yaxşı hazırlaşacağımı fikirləşirəm burada əgər çalışsam. Ona görə də həm də mənə uyğun olduğu üçün Azərbaycan Dövlət Pedagoji Universitetini seçərim. Biz bu gün tədbirdə yığışmamızın mahiyyəti ondan ibarətdir ki, biz Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında təhsil alan tələbələrin nəyə görə burada təhsil almalarını və onların uğurları barəsində, ümumiyyətlə onların gələcəyinə, bu universitetin necə təsir göstərəcəyi barədə ətraflı məlumat öyrəndik. Bu, həqiqətən çox yaxşı tədbirdir və mən də çox sevinirəm ki, belə bir tədbirdə iştirak edirəm. Çünki biz burada Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında, məhz Quba filialında təhsil alan gənclərin onların uğurları barəsində, onların dünya tarixində, ümumiyyətlə dünya üzərində qalibiyyətləri barəsində eşitdik, məlumat aldıq. Bu da hər bir Qubalının, hər bir Azərbaycanlının sevinc mənbəyidir ki, və ümumiyyətlə hər bir şagird istər ki, universitetə təhsil alsın, amma Qubada, Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında təhsil almaq bütün Qubaların arzusu olar demək. Çünki gələcəkdə Quba filialı həmin Qubalı gəncə çox yaxşı təsir göstərə bilər, onun üçün yaxşı qapı açıla bilər.